arxada olan Əlbəyli kəndində gecə saat 2 radələridir. Hazırda əmrisi bir sakitlikdir. Yalnız aprelin ilk 22-sində günortu saatlarında ermənilər bir dəfə atəşkəsi pozurlar və düşmən qarşı tərəf cavab atəşlə susturulub. Ən şiddətli atışmalar isə ayın 16-sında, yəni aprelin 16-sında olub və 6 saat davam edən atışmada Əlbəyli sakinləri başlarını bayra çıxarmağa imkan tapmadılar. Güllə yağış kimi Əlbəyliyə yağmağa başlayıb. Bu dəqiqə isə sakitlikdir kənddə və hələ ki atışma olmayıb. Amma bu sakitlik də onları, əhalini, yerli Əlbəyli cəmaatını narahat edir. Çünki atışma olanda yenə sığınmağa bir yer tapırlar. Sakitlikdə isə bilinmir ki, nə zaman atışkəs pozulacaq, güllə hardan ara atılacaq. İbrahimova Gürdəniz Tofiq qızı. Əlbəyli kəndində yaşayır. Toz rayonunun Əlbəyli kəndində yaşayır. Əlbəyli kəndi çox çətin vəziyyətdə yaşayır. Atışma olanda bilmirik haraya girək. Evimizin üstü dermə deşikdir. Biz gedib dərdimizi kimlərəsə deyəndə deyirlər ki, yaxca yerdə yaşayırsınız. Axı bunun nəyə yaxşıdır? Yaxşı olsa bu dilə gəlmərəm. Bu günü görən insana yaxşı deyirlər. Aramızda 100 metr erməni ilə heç yoxdur. Evimizin üstü dermə deşikdir. Atışma vaxtı iki uşaqla o evlərin küncündə qalıram. Uşaqlar özündən gedəndə ancaq bilmirəm güllüyü, bilmirəm uşağın dilini çıxardam. Gedib dərdimi də kənd səviyyətinə deyəndə deyir, yaxşı yerdə yaşayırsan. Buna yaxşı yer demək olarmı? Bunun harası yaxşıdır? 6 saat atışma getdi. 6 saat atışmada mən burdan qayınım evinə çıxa bilmədim. Yerlərdən sürünə-sürünə, məliyə-məliyə bunların üstünə, qaynımın evinin üstünə gəlmişəm. Biz işıq pulu, qaz pulu verə bilmirik. Könüllü orada istəyirik. Yaşaya bilmirik. Əvvəlki könüllü ordular olsa, biz yaxşı yaşayarıq, soldatlarımız da yaxşı yaşayar. Gedib Tofiq müəllimə, icra hakimiyyətinə dərdimizi deyəndə, mən dərdimi deyəndə, Valeh müəllim bana dönə-dönə dedi ki, siz yaxşı yerdə yaşayırsın. Axı bunun nərəsi, harası yaxşıdır? Yaxşı demək olarmı bunu? Yaxşı yerdirsə, gələn insanları, niyə? Bakıdan gələnləri, rayondan gələnlərin hamısını sentrdən bəri gətirmirsən. Sən canını istədiyin kimi, bə mən də canını istəyirəm. Biz o vaxtı, müharibə vaxtı olub, hələ biz evimizdən çıxmamışıq. Bir uşağımı itki vermişəm, yoldaşımın qıçası miniyə düşübdü, özümün belimdə 8 tikiş var. Onun şeyində mən heç vaxt övümdən heç vaxt çıxmamışam. 9 baş ailə bu damın içində yaşayırıq. Bu 16-sında, 14-ündə olan atışmada. Mən uşaqlar bağırışdı, evə düşəndə uşaqlar qışqırışdı, körpə uşaqlar. Qıçamdan yapışdılar. Mən onları yenə birini dalma şəhərlədim, birini qucağıma alıb sığındım ki, nədir, uşaq qorxmasın. İndi elə bir yer ola ki, heç olmasa bizim böyüklərimizdən yaxın gələ bizə, sinəsinə çəkə, deyək ki, indi uşaqdır. Bir gənə mən otururum, bir öydə, çıxmıram, heç arayada getmirəm. Lizbi mənim bir körpək uşaqlarım əziyyət bir sığınacaq yer eləsinlər. Mən bu uşaqları aralayım üstümdən. Bu atışmada uşağı aparım içinə qum. Heç olmasa üzr əhli durum kətdə. Siz neçə baş ailə yaşayırsınız? 9 baş ailə bax bu damın içərisində olurum. Heç biri, heç asıl işləmir. Bizə yoldaşımın pensiyası bir də mənim pensiyamlə şey eləyir. Sizə yardım göstərilir heç bir? Yardım olunubdur. Ərzaq? Yox, yox. Ərzaq zatı heç nə olmayıb. Bir hasar çəkiblər bizə. Bir də ki, o 1100 manatdır, onu verdilər ki, heyvan alın, ona da heyvan almışsın. Kommunal güzəşlər varmı? Qaz, işıq, su? Yox, yox, yox. Nə qaza güzəş var, nə şıqa güzəş var. Heç birinə, heç nə yoxdur bizə. Ay bu, ay gəlir bizdən qaz pulunu da, şıq pulunu da alırlar. Bu əskərlərimizin, bu sən... Əskərlərimiz də belədir ki, hamısı ana uşağıdır. Cavandılar. Elə toxdaqlı adam yoxdur ki, onların qabağında dura ata. Bir gizirlərimizdir, nəli, maxidir, onlardır şey eləyən. O körpə ana uşağıdır.
O atılanda o da necə mənim övladım sindiyi kimi qıçama, onun da anası öyle sinir, qorxur. O ne vətən şey eləyə bilər, o toxtaqlı adam orada olmasa. Elə düşmədə heç vaxt, o da məliyər, har olsa özünü verəkdir, canını qorusun. Siz harada yaşayırsınız? Toğuz rayonun Əlbəli kəndində. Sizlə ermənilər arasında nə qədər məsafə var? 150 metr, nəlim 100 metr ancaq ola bilə. 100 və 100 rəyi, dövrəcən atışma başlayıb, şahsa hamısı övdə qalır. Bir yerdə də sığınacı oraya buraya sığa girir, çölə də çıxanmıyır. Bəs gün orta çağırır necə atırlar? Biraz ertədən atırlar. Bir də düz saat 5-6-ya kimi edən başlayır, sabaha yaxın.